Prezident seçkisində yerli müşahidəçilər kimlər olacaq? Bu ilki seçkiləri bir neçə müxalif qüvvənin birləşdiyi Milli Şura və Müsavat Partiyası boykot edib. Onlar boykot qərarlarını seçkinin ədalətli keçirilməsi üçün şərait olmaması ilə əsaslandırırlar. Müsavat Partiyasının icra aparatının rəhbəri Gülağa Aslanlı Azadlıq Radiosuna deyir ki, hələlik seçkini izləməyə müşahidəçi göndərib-göndərməmək barədə qərar verməyiblər. Mərkəzi Seçki Komissiyasının keçmiş üzvü Akif Qurbanov deyir ki, bu ilki seçki Seçkidən müşahidə zəif olacaq, çünki ötən seçkidən bəri demokratik qüvvələr xeyli sıxışdırılıb. Akif Qurbanov deyir ki, müşahidəçilik institutu demokratik proses üçün vacibdir. Müşahidə onun üçündür ki, seçkilərin gedişinə, hər hansı bir prosesin icrasına ictimai nəzarəti təşkil etmək üçün, şəffaflığın artırılması üçün və eyni zamanda əldə olunan nəticələrin hər kəs tərəfindən qəbul olunması üçündür. Yəni, cəmiyyət sanki seçkilərdə iştirak edir, xalq öz iradəsini ifadə edir. Müşahidəçi qurumlar da bunun prosedurlara uyğun düzgün keçildiyinə nəzarət həyata keçirir və sonra da öz rəylərini ifadə edirlər və bu rəylər əsasında da cəmiyyətdə, istər ölkə içində, istər beynəlxalq aləmdə ictimai rəy formalaşır ki, seçkilər standartlara uyğun keçirildi, yoxsa yox. Seçkilərin nəticəsi xalqın iradəsini ifadə etdiyi, yoxsa yox. Azərbaycanda uzun müddət seçkiləri müşahidə edən fəal qruplardan biri Seçkilərin Monitoringi və Demokratiyanın Tədrisi Mərkəzi idi. Bu qurum 2013-cü il prezident seçkisini izləmək üçün 700 nəfəri səfərfər etdiyini bildirmişdi. Yekun olaraq da təşkilat bəyan etmişdi ki, məntəqələrin 90%-ində pozuntu aşkarlanıb. Elə həmin il bu təşkilatın sədri Anar Məmmədli qanunsuz sahibkarlıq, seçki saxtakarlığı və vergidən yayınmada ittiham olunub həbs olundu. 3 il həbsdə yatdı. Anar Məmmədli deyir ki, bu dəfəki seçkiyə müşahidəçi göndərə bilməyəcəklər. İndi həmin o geniş kompleks işləri görmək imkanımız yoxdur. O dövrdə çox rahat idi. İnsanlar təlimlər keçirdi, bir rejimdə 4-5 təlim keçirdi. Düzdür, təzyiqlər olurdu, amma yenə zallar vardı, bölgələrdə iş görmək olurdu. Amma indi bizim nəşr etməyə imkanımız yoxdur. Yəni, hansı, necə deyim sizə, nəşr evinə getsək, biz nəşrətə getsək, bizim material çap edəcək. Anar Məmmədli deyir ki, müstəqil yerli müşahidəçilərin işi bu il zəif olacaq, amma vətəndaşlar özləri öz təşəbbüsləri ilə də seçkini müşahidə edə bilərlər. Azərbaycan Xalq Cəbhəsi Partiyasının 2005 və 2010-cu il parlament seçkilərində namizəd olmuş Nemət Əliyev deyir ki, onun siyasi karyerasında seçki müşahidəçiləri mühüm rol oynayıb. Belə ki, 2005 və 2010-cu il parlament seçkilərini o utduğu halda hakimiyyət başqa namizədi qalib elan edib. Daha sonra Avropa İnsan Hakları Məhkəməsi hər iki hal üçün onun xeyrinə qərar çıxarıb, ona kompensasiya ödənib. Seçki müşahidəçilərinin sayəsində mümkün oldu. O saxtalaşdırma faktlarını biz o seçki müşahidəçilərinin köməyi ilə üzə çıxara bildik. Onların apardığı müşahidələr, rəsmiyyətə aldığı, saldığı o sənədlər bizim işimizə yetdi ki, biz Avropa Məhkəməsində sübuta yetirdik. Yetirə bildik ki, deyək ki, o Bərdə Şəhər Seçki İdarəsində seçkilər kütləvi şəkildə total qaydada saxtalaşdırılıb. Nemət Əliyev deyir ki, onun partiyasının da təmsil olunduğu Milli Şuranın seçkini boykot etməsinin bir səbəbi də budur ki, bu il heç müşahidə üçün də şərait yoxdur. Hakimiyyət rəsmiləri isə bir qayda olaraq seçkidə ciddi pozuntuların olması ittihamını rədd edirlər. Mərkəz Seçki Komissiyası martın 10-una qədər 22 min yerli müşahidəçinin qeydiyyatdan keçdiyini bildirir. Müxalifət və müstəqil müşahidəçilər isə deyirlər ki, belə müşahidəçilər daha çox hakimiyyətin namizədinin tərəfində olur. Prezidentin köməkçisi Zeynal Nağdəliyev isə fevralın 15-də mətbuata deyib ki, seçkiləri yüksək səviyyədə keçirməyə çalışırlar. Əsas vəzifə ondan ibarətdir ki, qanunvericilik pozulmasın. Heç bir qanun pozuntusuna, saxtakarlığa yol verilmədən proses şəffaf keçirilsin. Azərbaycan Dairə Seçki Komissiyalarına yaradılan şərait baxımından dünyada nümunəvi ölkə rolu oynayacaq. Çünki Dairə Seçki Komissiyaları üçün çox yüksək şərait yaradılıb. Ən yeni binalar, ən yeni məkanlar təsis olunub ki, seçicilər rahat şəkildə səs vermədə iştirak etsinlər. Bakı sakinləri nə düşünür? Hər verilişimizdə olduğu kimi onları da müzakirəyə qatmışıq. Onlardan soruşmuşuq ki, sizcə seçkidə saxtakarlıq olmaması üçün hansı tədbirləri görmək lazımdır? Məncə, hamının seçkiyə cəlb edilməsi saxtakarlığa arzını qaldıra bilər, bu qədər. Ciddi yəqin kameralar quraşdırılmalıdır. Yəqin belə ola bilər də, başqa cür nə bilim.
İnanmıram ki, saxtakarlıq olar. Göz açıq olmaq lazımdır. Səni aldatmasınlar, səndən kimsə deməsin filan kəsə, qol çək filan kəsə. Özün, o nədir biləri, öz axılınla kimi şeylisən, kimə güvənirsən, ona da qol çək üçün, sarsın geçsin. Bütün insanlar hamısı seçkiyə getirməli, qatılmalıdır. Və kimə sizi səs verməlidir? Bu gələn nümayəndələr daha operativ işləməlidirlər, hər şeyə diqqət yetirməlidirlər. Bu daha da dolğun, daha düzgün olar. Daha gözəl bir şəraitdə bu keçirilə bilər. Və bizdə alınır da, bu bezə olmur yəni bizdə. Təbii amcım, mənim üzərimizdə seçkilə kılacaq, hamısı hazırdır. Yəni seçkilər haqqədər təbirində gedəcək, öz qaydasına gedəcək. Allah prezidentimizdən sağlı versin. No, orada nabilidasiyalar olmalıdır. O hansı ki, baxmalıdır ki, cəmat hərə özünə səs versin də, heç ki, artıq bülüçeynlə, zadla səs verməsin. Həm də qalır cəmatın öz olmalıdır də, öz, nə deyim ona, vicdanı olmalıdır də. Bakı sakinlərini dinlədik. Facebook izləyicilərimizin də fikrini soruşmuşuq. Görək onlar seçkidə saxtakarlığın olmaması üçün nəyi vacib sayırlar? Hüseyin Məmmədov adlı izləyici yazır, seçkilər artıq başa çatıb, sadəcə aprelin 11-də elan olunacaq. Riyad Məcid yazır ki, Azərbaycandan kənar yerdə keçirilməlidir. Elxan Əminova görə müstəqil məhkəmə sistemi olmazsa, azad seçkidən danışmaq mənasızdır. Rasim Vəliyev adlı izləyici isə yazır, seçkilərdə saxtakarlıq baş verməməsi üçün sadəcə hər bir vətəndaş bu seçkidə iştirak və seçimini etməlidir. Bu halda demək olar, saxtakarlıq olub, yoxsa yox. Normalda seçkini izləyən başqa bir qrup da jurnalistlərdir. Amma müşahidədə daha fəal olan Meydan TV və Azadlıq Radiosunun Bakı ofisi bağlanıb. Onların əməkdaşlarının fəaliyyəti də məhdudlaşdırılıb. Azərbaycanda bu prezident seçkisi qəfildən növbədən kənar elan olundu. 7 namizəd artıq rəsmən qeydə alınıb. Onların arasında 15 ildir ki, hakimiyyətdə olan prezident İlham Əliyev də var. Amma hakimiyyəti sərt tənqid edən müxalifət partiyalarının demək olar hamısı bu seçkini boykot edib.